Bildirirəm ki, Laçın rayonu işğaldan azad olunub. Görüntü 28 illiki ürəyi vətən, yurt həsrəti ilə döyünən Laçınların istirabının sona çatdığı andı. Artıq onlar sinələrindəki yaranın yerində Laçının bir dəstə əsrarəngiz bənövşəsini hiss edirlər. Çünki doğma yurtları işğaldan azad edildi. İndi isə sevinç hissləri yerə göyə sığmır. Gecəmiz, günümüz, bütün günü uşaqlarımla, nəvələrimlə, oğlumla, qızımla, qohumlarımla hamısıyla Laçından danışmışıq. Laçındakı xoş günlərimizdən danışmışıq. Şükür Allahın bu günlə ki, biz daha əsr Laçınlı olduq. Belə ki, bayaqdan məcburi köçkünlü, indi məcburi köçkünlü deyirik, Laçınlıyıq. Laçınlı kimi də bu günləri olmağımızdan fəxr edirik. Onu təsəvvür eləmək çox çətindir. Onu sözlə demək çox çətindir. Onu vallahi danışmaqla o bitən deyil. Mən özüm Ağdam rayonundanam, ancaq Laçında yaşamışam. İki dəfə keçirmişəm sevinç hissi. Mən Laçın o günü videoda baxanda Laçının haqqında çəkmişdilər. Orada öz evimizi tapdım. Baxdım ki, bizim evimizdə orada ermənilər yaşayır, bizim evimizdə. Elə yaxın idi, xoşda. Elə bir ki, bir anlıq getdik o evlərimizə qayıtdıq da. Amma sonra indi çox şükür ki, bugünə bizim prezidentimiz bizim torpaqlarımızı ordumuzun sayəsində, öz siyasəti sayəsində torpaqlarımız qayıtdı. Biz ona uzun ömür arzuluyuruq, Allah ona can sağlığı versin. İndi onların tək bir istəyi var, böyüyüb boya başa çatdığı, havasını udduğu Laçına geri dönmək. Mən ora qayıtmalıyam, 100% qayıdacaq, ailəyəsən qayıdacaq. O mənfi düşmənlərini yandırırlar, evləri dağıdırlar. Bunların əlindən başqa şey gəlmir onsuz da. Bunların xisləti budur. Bunlar belə insandır, belə tərbiyə alıblar. Buna baxmayaraq biz təzdənən qayıdacaq, hökumətimizin, prezidentimizin köməyi sayəsində oraları bərpa eləyəcəyik. Sonra iş yerləri olacaq. Bütün ailəyə isə mənim uşaqlarım, 3 oğlum var, bir qızım, hamısı da getmək istəyir. Getməliyik də. Ona görə ki, o qəbrlərimiz var orada, Laçınımız var orada. Oranın havası, suyu bizə lazımdır. Torpağı lazımdır. Cəmaatdan, qonşularımızdan ayrı düşmüşük. Qohumlarımızdan ayrı düşmüşük. Biz onlara çatmaq üçün, onlara nətər, onlarla söhbətləşməkdən ötürü, onlarla görüşmək üçün darıxırıq. Laçın elə bir yerdir ki, ora qayıtmamaq biz Bakıda yaşayışa gedib dağlarda qalırıq, yaylardakı, yay vaxtlarındakı Laçının havasını, haradasa havasını oradan alaq. Amma yenə də Allahın bugünkü günlə şükür, Laçının havasını Laçından alaq. İlk işimiz hər halda torpağı qucaqlamaq, öpmək, bir də qəbirlərimizi ziyarət eləmək, dağıdılmış qəbirlərimizi. İlk işimiz yəqin doğrudur. Əgər qalıbdırsa, qəbirlərimizi ziyarət edəcəyik. Əvvəl yalnız yaşlı nəsil Qarabağdan danışıb, gənc nəsil onları dinləyirdisə, indi qələbə hər iki təbəqənin ümumi söhbətinin ortaq nöqtəsi olub. Mən oranı görməmişəm, amma o işğaldan azad olunan xəbərin eşidəndə çox, necə deyim sizə, onu başa salmaq mümkün deyil onu. Çünki görməmişəm, amma necə deyim, onu başa salmaq olmur da o. Biz gözəl bir sevincisi. Mənim babam həmişə Laçından danışır. Mən fəxr edirəm ki, ilham eləyib Laçını aldım. Mən gedib Laçını görəcəm, indi gəlsin orada. Orada qapının altında çıxıb oynayacağım. Mən fəxr edirəm ki, bizim də Qarabağ Azərbaycandır. Bəli. Artıq məcburi köçkün olmayan bu şəxslər gününə məğlub kimi yox, qalib xalqın nümayəndəsi kimi başlayacaq. Günün mübarək olsun Azərbaycan. Gününüz mübarək, əziz Laçınlılar.